Hər kəs salam dostlar, mən Məhəmməd. Bugün sizlə birlikdə yepyeni bir kart videosu ilə qarşınızdayım dostlar. Dedim hər gün bildiyiniz üzrə neçə gündür ki ancaq kart videosu atıram, elə demək olar. Elə ancaq kart videosu atıram. Siz də çox izləyirsiniz. Mən dedim ki yenə də kart videosu atım. Yəni bu videoya çox əziyyət var dostlar. Sizlərdən bu videoya like gözləyirəm. Bugün sizlə birlikdə 10 dənə açacağıq. Qalanlarını da çəkirəm qırağa. Bunu sizlərə göstərmək istədim ki, əgər bu videoya 20 like atsaz, 20 like. Burada bilmirəm də neçə dənədir. Ümumiyyətlə 30 neçə dənə almışdım. Yəni onları da eləsiz bunları açacağım dostlar. Söz verirəm sizə. Bugünü 10 dənə açacağım. Çünki videolara böyük bir əziyyət var. Bunlara yəni hər gün, bu həftə mən 3-4 video atmışam kart videosu. Yəni maraqlı olub hamısı da çox izlənib. Bu yaxınlarda UEFA Çempionlar Liqası 2018-2019 mövsümünün kart açılımı gəlir. Orada da bir 20 dənə zad açaram. Hələ ki kanalımızın ən çox izləndiyi üçün bu videolar abunə qazandırırdı bizə. Onun üçün dedim bugündən başlayayım ki ancaq kart videosu atmağa. Bunları da çıxardım. 10 dənə 12 dənə imiş. Bəli dostlar, başlayaq ilk kartımızı açmağa. Başlayaq görək içindən nə çıxacaq. Ayda burası. Ayda Mascherano. Bir dənə də saqqız. Mascherano 200 dollar bir dənə də saqqız. Paketə ataqıraq. Bu kart. Nəsə bu kartı mən sizə deyirəm. Bu kart yaxşı kart çıxacaq. Denis Suarez. Paketə ataqıraq bir dənə də saqqız. Yenə də bir dənə 200 dollar manat. Denis Suarez. Baxın dostlar, midfield. Yarım müdafiəçi. Gəl indi bunu açaq. Bunu belə açdım. Onu görsəniz. Yox, yox, görsəm. Lewandowski çıxsa çox yaxşı olar. 5 manat çıxdı. Hə, 5 manat çıxdı. Bir dənə də saqqız. Və mən baxmayacağım. Birində siz görsəniz. Gözümü yumdum üstünü. Və indi açdım. Müller. Ay, eyni kartda çıxır. Gəlin deyə bunu açaq. Gələsindən. Görsənir. Amma mən görmədim. Mən indi kameraya baxıram ki, dostu, o kartı görməyim. Birinci siz... Yox, elə hamımız da görərik. Bir dənə saqqız. 100 manat pul. Paket qırağa. Ay, Məhəmməd Salah. 4 dənə Məhəmməd Salahım oldu. Eyni kartlar çıxdı. Yəni, mən... Amazım Messi idi. Messi də çıxan oxşamır. Yəni, eyni kartlar. PSG. Oy da, Neymar çıxsa. Videoda ilk olar, evo. Neymar. Ooo, 200 avro. Dostlar, 200 avro çıxartdım. Videoda 200 avro. Gördüyünüz üzrə, dostlar, 200 avro. Kimdə varsa yazsın. Və açıram kartı və... Hayda... Kelso, Giovanni Lo Kelso, 6 milyon dəyəri var, midfield, oyuncudur, nə oyuncudur, onu biraz belə görəsiz, kameraya baxıram, görmürəm. Bəli dostlar, indi görə bu içində nə çıxacaq, görsənir, yox, Real Madrid, bəli dostlar, Real Madrid, Real Madridin oyuncusu, Ronaldo çıxsa bomba olar ya. Və İsko, hamısı məndə var ya, bir dənə bununla, bir də Deniz Suarezdən başqa, hamısı var məndə. Arxası da belə maraqlıdır, yəni, kubok şəkli var. Bununla Messi çıx. Nəsə gördüm, amma dəqiq bilmirəm də, Noye də ola bilər. Yo, yo, yo. Dəqiq, of, dəqiq yasıqdı, oy, oy, oy. Gözləmirdim. 2 dənə də saqqız. Bəxtimiz gətirdi. 2 dənə də saqqız çıxdı. Dəxəyə. Yorumlara yazın, bu çıxıb sizdə. Mən videolara baxmışam. Bundan da 2 dənə saqqız çıxacaq. Görmədim oyuncunu və ayda ən çox çıxan kart Mascheranodur. Baxam Mascheron. Yenə də məndə Mascheron çıxdı. Və son 2 kart qaldı. Bunlar paketləri rağaqsaq. Son 2 paket.
Bir dənə Ronaldo, bir dənə. Hesab edin dostlar, 2 dənə paket qalıb. Son ikisində də Messi'ni görmədim. Barsa deyəsən. Dəqiq bilmədim. Yəni short görmədim, görmədim. O zaman kameraya baxıram. Kamerada bulanıq üstləri onun üçün gör. Barcelona. Mascherano çıxsa Umtiti. Bu da var məndə. Samuel Umtiti də var. Yenidə sevinmədim. Bir dənə sevindim. Qat DX oldu. Çıxmamışdı. Baxın dostlar, DX. Arxasında da Manchester United. Və sonuncu kart. Bu kartdan nəsə mənim ümidim var nəsə. Oho. Ronaldo gəlsə bütün dünya susar. Və aydan ən sevmədiyim oyuncu Kovacic. Kovacic gəldi. Bəli dostlar, indi gəlin görək hansı kartlar çıxıb. Bəli dostlar, indi gəlin buna dəstə şəklində baxaq. Biraz bunu yaxınlaşdırım məncə. Yaxşı görürsüz. Isco, Kovacic, Samuel Umtiti, Mascherano, Denis Suarez, Mascherano, David De Gea, Mehmet Salah, yeni Mehmet Salah çıxdı. Thomas Müller. Odaqlamağa gəşəydi, baxın. Lo Celso. Dostlar, gördüyünüz üzere bu qədər kart çıxdı. Gördüyünüz üzere bunu biraz uzaqlaşdıraq. Belə yaxşı. Kartlar qoyuram bura. Pullar da bunlardır. Pullarım da çox alırıcı. 11 dənə də saqqız olmalıdır. Saqqızlar da bunlar. Əgər bu videoya 20 like atsanız, 20 like. Yəni söz verirəm ki, 20 like gəlsə də, bu söz tam-tamına 20 like gəlsə, bu kartlar açılacaq. Bu kartlarımı açacağım. 20 like gəlsə, bu kartlar açacağım. Söz ver. Bəli dostlar, videomuz buraya qədər. Əgər siz də daha çox FIFA 2019 kart açılımı videosunu gəlməyini istəyirsinizsə, altdan videomuza like ataraq bizə dəstək ola bilərsiniz. Sağ olun, salamat qalın. Görüşənədək.